Hər vaxtınız xeyir, dəyərli izləyicilər, dəyərli müştərilər. Qəsəbə Binə sovxoz ərazisində Laçın Kəlbəcər məktəbinin tam olaraq 100 metrliyində paket dam qoşadaşla tikilmiş belə bir 3 otaqlı evimizin çəkilişindəyik. Asfalt yola demək olar ki, 50 metr məsafədə daxil olaq evimizin həyət yanı sahəsi ilə sizi tanış edeyim. Girişdə gördüyünüz kimi belə bir qəşəng tamet daşları ilə düzülmüş bağ hissəsi, belə iki tərəfdə bağ hissəsi, həyətinə rahat 2-3 maşın daxil ola biləcək qədər həyəti var. Evimizin böyür arxa hissəsinə rahat keçid eləmək olur. Gördüyünüz kimi kombi xəttlərinə qədər çəkilir. Qeyd elədiyim kimi paket damdır. Podval hissəsinə giriş yerdən 6 daş kürsüdə. Evimiz koridor sistemlidir. Daxil olan kimi girişdən solda evimizin mətbəxi yerləşir. Şəbəkə pəncərəsi ilə. Mətbəx 4-ün 4-ə dəyərli izləyicilər və girişdən sağda isə evimizin qonaq otağı yerləşir. Qonaq otağı 6-nın 4-ə geniş qonaq otağı və burada isə evimizin birinci yataq otağı. Qeyd elədiyim kimi pəncərələri öz həyətinə baxır. 5-in 4-ə belə bir geniş yataq otağı və ikinci bir geniş yataq otağı 4-ün 4-ə. Burada isə sanitar sanuzel xidmətidir, aksesuarlar qiymətə daxildir və evimizin qiyməti 57 min manata. Qazı, suyu, işığı olan şəxsi tikili ev. Kimin diqqətini çəkdisə səhifədə nömrə var, bizimlə əlaqə saxlaya bilər. Allah satana da, alana da xeyir versin.